Pul çox maraqlı tarixi keçmişə malikdir. Bəşər cəmiyyətində pul təxminən 6-8 min ildir ki, yaranıb, təşəkkül tapmış və uzun təkamül yolu keçmişdi. Pul hər hansı bir şəxs tərəfindən ixtira edilməmişdi. İlk pul maldarlıqla məşğul olan tayfalarda meydana gəlmişdi. Məs buna görə də hesab edirlər ki, latın sözü olan pecuniya pul, pekus malqara sözündən yaranmışdı. Həmçinin kapital sözü də latın dilindəki caput sözündən götürülüb. Caput sözünün mənası isə baş deməkdir. Qadim dövrdə insanların öz tələbatlarını ödəməsi üçün müəyyən növ əmtəə ehtiyacı duyulurdu. İnsanların öz tələbatlarını ödədikdən sonra qalan əmtəənin digər növ əmtəyə uyğun mübadiləsinə ehtiyac yaranırdı. İlk mübadilə təsadüfi xarakter daşımış və bir növ məhsulun başqa növ məhsula dəyişdirilməsi olmuşdu. Birinci ictimai əmək bölgüsünün yaranması ilə mübadilə müntəzəm şəkil alır. İkinci böyük ictimai əmək bölgüsü sənətkarlığın əkinçilikdən ayrılıb müstəqil sahəyə çevrilməsi mübadilənin inkişafında yeni pillə oldu və ümumi ekvivalentin təkmilləşməsinə gətirib çıxartdı. Əvvəllər ümumi ekvivalent kimi müxtəlif əşyalardan ödəniş vasitəsi kimi istifadə edilmişdi. Pul vasitəsi kimi Kaori balıq qulaqları məşhur idi. Çində onlardan pul vasitəsi kimi 3500 il bundan əvvəl istifadə edirdilər. Sonralar ilk Çin pulları həmin balıq qulaqları formasında hazırlandı. Kauri balıq qulaqları 9-13-cü əsrlərdə Hindistanda, 17-ci əsrdə Taylandda, 19-cu əsrdə isə Afrikada pul kimi istifadə olunurdu. Asiyanın bəzi ölkələrində isə hətta 20-ci əsrin əvvəllərinə kimi onlar dövriyyədə olmuşdu. Əvəllər ümumi ekvivalent forması kimi duzdan, xəz dəridən, fil sümüyündən, mal qaradan, çörəkdən, zeytun yağından, düyüdən taxıldan, dəridən və s. istifadə edilirdi. Zaman keçdikcə pulun təkamülü nəticəsində sikkələr yaranmışdı. Bu pulun formalaşmasında həll edici mərhələ oldu. Sikka bir tərəfdən əmtəə istehsalı və mübadilənin inkişafı, digər tərəfdən quldarlığ dövlətlərinin iqtisadi və siyasi güdrətinin güclənməsi tacirlər sinifinin yaranması nəticəsində meydana çıxmışdı. İlk qızıl sikkələr 2500 il bundan əvvəl Lidiya-da zərb edilmişdi. Equivalentin təkmilləşdirilməsi və tarixi inkişafı nəticəsində pulun funksiyasını sikkələr, gümüş və qızıl pullar yerinə yetirməyə başladı. Həmçinin pul imperiyanın geniş ərealə yayılmış siyasi iradənin və hakimiyyətin simvoluna çevrildi. Nəticədə sikkələrin üzərində hökmədarların təsvirləri zərb olunmağa başladı. Sikkələrin üstündə öz təsvirini zərb etdirmiş ilk hökmdar Makedonyalı İskəndər olmuşdu. Qədimdə pul sikkələrinin əsas dəyəri onların tərkibində olan qızıl və gümüşün miqdarı ilə müəyyən olunurdu. Məsələn, 1 dollarlıq sikkənin tərkibində 1 dollar məbləğində qızıl olurdu. Amma saxtakarlar və fırıldaqçılar sikkələrin qıraqlarını kəsərək əridib qızıl gümüşü çıxarırdılar. Sikkələrin kənarlarının kəslib-kəsilmədiyini müəyyən etmək və saxtakarlığın qarşısını almaq üçün onların kənarına xətt-xətt çıxıntılar qoyuldu. Hazırda bu ənənəyə əməl olunsa da, qəpiklər qızıl və gümüşdən hazırlanmır. Çağız pullar tədavüldə olan sikkənin əvəzedicisi kimi yaranmışdı. İlk dəfə kağız pullar Çində 12-ci əsrdə meydana gəlmişdi. Sikkələ müqayisədə kağız pullar istifadəçilərə müəyyən üstünlüklər yaratmışdı. Kağız pulların buraxılması hüququnu ali hakimiyyət öz üzərinə götürür. İlk mərhələdə kağız pullar sikkələrlə yanaşı buraxılırdı. Dünya dövlətləri arasında kapitalizm münasibətlərinin inkişafı, beynəlxalq borcların, həmçinin maliyyə yardımı və müharibələrdə qalib gəlmiş ölkəyə təzminatın ödənilməsi dünya pulunun meydana gəlməsinə səbəb olmuşdu. 1867-ci il Paris müqaviləsi ilə qızıl dünya pulunun vahid forması kimi qəbul edilir. Zaman ötdükcə qızılın yerinə aparıcı valyutalar tutmağa başladılar. 1922-ci ildə Genoa konfransındakı birinci beynəxaq valyuta razılaşmasına əsasən qızılla yanaşı AB dolları və İngilis fond sterlinqi dünya pul vahidi kimi qəbul edildi. 1944-cü ildə Bretton Woods konfransında ikinci beynəxaq sazişlə isə dollar digər valyutalar arasında vasitəçi rolunu oynamağa başladı. Pulun təkamülü müasir dövrdə elektron pulların yaranmasına gətirib çıxarmışdı. 1997-ci ilin əvvəlindən etibarən bir sıra elektron pul sistemləri təklif edilirdi. Kağız pullar elektron pullar formasında virtual sistemlərdə yerləşdirilir və onlayn alış-veriş zamanı ödənişlər həyata keçirildikdə həmin məbləğ balansdan silinir. Bununla yanaşı, kağız pullar xüsusi kartlara yüklənərək elektron pula çevrilə və bu kart vasitəsilə xərclənə bilər. Kağız pulu elektron pula çevirmək üçün bank hesabı açmağa ehtiyac yoxdur.